Mahir Əmrəlinin o transfer dedikodlarıyla belki de artık ne bileyim 20-ci 30-cu klubdur ki Mahir Əmrəli ile maraqlanması barədə mətbuatda xəbərlər yayılır filan. Sən elə gəlmir ki Mahir özlü heç ara getmək istəmir. Yəni burada özünü çox rahat hiss eləyir, burada oynayır, əmək haqqını alır. Yəni bu qədər, yəni doğrudan mı bu qədər təklifin içində bir normalını seçmək mümkün deyil? Əgər varsa bu qədər təklif, yəni mən onu dəqiq deyə bilmərəm. Hər halda mətbuat belə yazır. Şəxsən mənə görə, əgər bir futbolçu özü xaricdə oynamaq istəmirsə, mən lap yeri gəlsə səslənirəm, Mahir olsun bütün futbolçularımız. Mətbuatın təzyiqi altında, futbol ictimaiyyətinin təzyiqi altında heç yerə getmək lazım deyil. Ürəyindən keçməlidir bu. Bunu ilk növbədə sən özün istəməlisən ki, mən gedim Avropaya, oynayayım, inkişaf eləyim. Yox, əgər özü hazır saymırsansa və burada yalnız futboldan söhbət getmir, mental olaraq xarici ölkədə yaşamağa hazır saymırsansa, əgər düşünürsənsə ki, evdən kənarda qalsam, mən o oyunu sərgiləyə bilməyəcəm. Əgər düşünürsən ki, yox, o rəqabət mənlik deyil, heç lazım deyil, getmə. Hə, təbii ki, bu futbolumuzun zərərinədir, təbii ki, bu futbolumuzun ziyanınadır. Amma tarix və zaman göstərir ki, əgər futbolçunun özünün istəyi yoxdursa, nəticə olmayacaq. Belə görəm, yəni istəmirsə getməsin.